Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bugün mən çox dadlı, çox ləzzətli pizza hazırlayacağam. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi unutmayın. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün qabın içərisinə 1 kg un əlavə edirəm. İndi isə 1 yemək qaşığı şəkər tozu, yarım yemək qaşığı duz, 4 yemək qaşığı bitki yağı, 1 çay qaşığı qədəri ilə də maya əlavə edirəm. Və 2 stəkan ilıq su əlavə edib xəmir yoğuracağım. Xəmiri yoğurub bitirdim. İndi isə streç klyonka ilə üstünü bağlayıb mayalandıracağım. Xəmir mayalanana qədər sosu hazırlayacağım. Bir qabın içərisinə 2 yemək qaşığı mayonez əlavə edirəm. 2 yemək qaşığı tomat və 1 yemək qaşığı da bitki yağı əlavə edib qarışdıracağım. Sosu hazırladıqdan sonra üstünə düzəcəklərimi doğrayıram. Üstünə düzmək üçün 2 ədəd pomidor, 1 ədəd yaşıl biber, 1 ədəd qırmızı biber, 2-3 ədəd sosiska və 1 ovuc ağ-qara zeytun, 1 kasada rəndədən keçirdiyim Holland peyniri. Üstünə düzəcəklərimin hamısını səliqəli şəkildə doğrayıb bir kənara yığdım. Artıq xəmirim mayalanıbdır. İndi isə xəmirin havasını alıb hündə halına gətirəcəm. Bu xəmirlə böyük soba listində 2 ədəd pizza bişirəcəm. Yağlı kağız sərilmiş böyük soba listinin içərisinə xəmiri əlavə edirəm və əlimlə hər tərəfinə xəmiri yayacağım. Xəmiri soba listinin içərisinə yaxşı yayıb bitirdikdən sonra hazırladığım sosu xəmirin üstünə əlavə edib fırça ilə hər tərəfinə yayacağım.
Sosu da fırçayla yayıp bitirdikten sonra rendelediğim Holland peynirini de her tarafına səpirəm. Və üstü için doğradıklarımın hamısını düzürəm. Artıq nə doğramışdımsa hamısını üstünə düzüb bitirdim. İndi isə 200 dərəcəli sobada yarım saat pişirəcəm. Pizzam artıq pişibdir. Çox gözəl, çox möhtəşəm alındı. Hər kəs bu reseptlə hazırlasın. Hazırlayacaq olanlar əminəm ki, heç vaxt peşman olmayacaqlar. Hazırlayacaq olanlara öncədən müş olsun deyirəm. Və kanalıma hələ də abunə deyilsinizsə, abunə olub zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun. Videomu bəyənibsinizsə, bəyənmə işarəsinə toxunub like edin və videomu yaxınlarınızda paylaşın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.